Bir qrup azərbaycanlı fəal tanınmış milli mədəni fəal Höccətül İslam Əzimi Qədimlə görüşüblər. Fəallar arasında fevralın 14-də görüş olub. Binada ruhani xadimin evində baş tutan bu görüşdə Əkbər Azad milli mədəni fəallar tərəfindən danışıb və cənab Əzimi Qədimi həbsdən azadlığa buraxılması ilə bağlı təbrik edib. Azad milli hərəkatın hazırki vəziyyəti ilə də bağlı geniş məlumat verib. Qədim isə öz növbəsində zindanda qaldığı müddətdə təzyiqlər, hədələr, böhtanlar və bütün acıların onun əqidə və iradəsinə heç bir xələl gətirə bilmədiyini vurğulayaraq, Azərbaycan türk millətinin maddi-mənəvi hüquqları uğrunda mübarizənin davam etdiriləcəyini vurğulayıb. Görüş zamanı Hüşəng Cəfəri və daha bir xanım milli mədəni fəal da geniş söhbət edib və Əzimi Qədim ailəsinə öz təbriklərini çatdırıblar. Qeyd edək ki, adını çəkdiyimiz azərbaycanlı fəal İranla Ermənistanın münasibətlərinin inkişafına etiraz etdiyinə görə tutuqlanmışdı. O hazırda azadlıqdadır.